Göyçayrayon Çərəşə kənd sakinləri şikayət edib bildirirlər ki, vəzifəli şəxslər yol tikintisinin layihəsini qanunsuz olaraq dəyişdiriblər. Hansı ki, dəyişdirilmiş layihədə nəzərdə tutulmuş yol əsas yol olub. Üzərində 200 təsərrüfat, 3 qəbristanlıq, 1 məktəb və 1 məscid yerləşir. Həmçinin avtobus marşrut xətti o yoldan keçir. Daha ətraflı video reportajı sizlərə təqdim edirik. Birinci növbədə xoş gəlmisiniz. Özüm Göyçayrayon Çərəşə kəndi sakini Mirzəyev Qadir Sabiroğlu. Özüm də şəhid ailəsi, özüm də Əfqanistan veteranıyam. Demək, birinci 2008-ci ildə səhv eləmirəmsə, birinci layihədə bu yol planında olub. Sonra 2020-ci ildə o birinci layihəni dəyişdilər, bu yolun layihəsini pozdular, bu yol verilmədi. Demək, o xəttdən 700-800 metr yoldur. Körpü də qəzalı vəziyyətdədir. 120-130 ailə var bu yolun üstündə, ən aşağısını deyirəm mən. Ondan sonra 3 qəbristanlıq var. Kəndi iki kəndi birləşdirən yoldur. Asəf Abdullarov. Göyçay rayonunun Çərəkə kəndində yaşayırıq. Birinci layihəmizi yarımçıq qoyub, ikinci layihəni çəkən adam kimdirsə, çıxsın ortaya desin ki, biz bu yolu seyləmişik, yarımçığa salmışıq. Prezidentimizin Allah canı sağ eləsin, bir hərənçinə pul ayırıb, bu var pulu yeməyin dərdindən bizim işimizi sarbat edir. Niyə? Bax, qəzalı vəziyyətdədir körpümüz. Özümüz xəstə adamıq. İynə dərmanla yaşayırıq. Güclə gəlib gedirik bu yolu. Bataqda, qarda, əqqabı batır, üst baş batır, gedib bir tərəfə çıxa bilmir. Nəbiyeva Pəri, Çərəkə kənd sakini. Biz xahiş edirik ki, bizim bu körpü düzəlsin. Uşaqlarımız məktəbə gedə bilmir. Gəlirlər, yolmuş o qırağına dururlar, bəri qışda keçə bilmirlər. Avtobusa biz bu yüzden minik. Ora qorxuruq ki, avtobus şey arxın içinə. Xahiş edirik ki, bizim bu körpüyə bir əncam çəkilsin. Göyçayrayon Çərəkə kənd sakini Mirzəyev Adil Sabiroğlu. Bu yol 5 kilometr yoldur, bütün kəndi birləşdirən, iki kəndi birləşdirən yoldur. Bunu da gətirib saxlayıblar orada. 700 metrəsini saxlayıblar. Hamısını istifadəyə veriblər, 500-600 metr yolu saxlayıblar. Səbəb nədir bilmirik. Sonra bu körpüdür. Bu da iki kəndi birləşdirən körpüdür. Əhalinin əksər hissəsi, ölümü, itimi, toyu, hamısı buradan istifadə olunur. Ağalar İsmailov, Gül Əhmədoğlu, Işıqlar kəndində hal-hazırda, bax bu kətdə, bu yaxında yaşayıram. Həmən avtobusda bütün bizim əhalimiz, bütün məktəbə gedən tələbə, zat, hamısı bu yolla avtobus o andan bəri buradan işləyib. Gedib, qurub verib, gedib. İndi bir heç nəyi nəzərə almadan, bu əhalinin daşınmasını nəzərə alaraq, bu yolda avtobus ora düşsə, bu an kim bu qəzaya çatırır. Körpünün bir bərpası üçün nəsə eləmək lazımdır. Keçənmirik, gələnmirik, əziyyət çəkirik, yollarımız çox narahatdır, maşınlarımız xarab olur. Ümid edirik ki, məsələ birinci layihə üzrə ən qısa vaxtda öz həllini tapacaq və növbəti şikayətlərə ehtiyac qalmayacaq.